Aprelin 16-sında Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyev mükafatlandırılıb. Aprelin 17-sində onun 80 yaşı tamam olur. Prezident İlham Əliyev də bu münasibətlə ona şöhrət ordeni verib. Ramiz Mehdiyev 1995-ci ildən bu vəzifədə çalışır. Yerli mediada İlham Əliyevin komandası ilə fikir ayrılıqları barədə məlumatlar səslənsə də, o artıq 15 ildir ki, Prezidentin administrasiyasına rəhbərlik edir.